İnvestorsun investisiya şirkəti sizi salamlayır. Avropa Parlament seçkilərinin müsbət nəticələnməsinə baxmayaraq, Avrov siyasi və iqtisadi risklərin mövcudluğu şəraitində təzyiq altına qalmaqda davam edir. Belə ki, Avrozonada iqtisadi inkişafın zəifləməsi və Avropa Birliyi ilə Amerika arasında ticarət böhranının dərinləşə biləcəyi fonda qeyri-müəyyənliklər aktual olaraq qalmaqdadır. Təhlillərə əsasən, Avronun dolara nisbətən məzənnəsi 1.11 75 punktun üzərində möhkəmlənərsə, 1.12 sentə kimi də bahalaşa bilər. Dünya iqtisadiyyatında birinci rubl ərzində canlanmanın, inkişafın sürətlənməsi enerji birjalarının neft qiymətlərinin də 50% kimi bahalaşmasına təsir etmişdir. Lakin aprel və may ayları ərzində dünyada siyasi və iqtisadi risklərin yenidən artması neftə olan tələbin də azalmasına təsir edir. Hal-hazırda 69-71 dollar aralığında ticarət edilən Avropanın Brent markalı neftinin bir barı qiymətinin gələcək tendensiyası isə beləliklə açıqlanacaq önəmli fundamental məlumatların asılı olacaqdır. Əlavə məlumatlar üçün isə investors.com/analiz saytından istifadə edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatırımlandırır.